Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Mədəniyyət kanalında xoş gördük hər birinizi. Evimizdə artıq evlərinizin qonağıdır. Bugün də maraqlı mövzu və maraqlı qonaqlarla evinizə qonaq gəlmişik. Mövzumuza gəldikdə isə qeyd etmək istəyirəm ki, bugün dünyada, eləcə də Azərbaycanda məşhur olan hobbi və yaxud da sənət deməsini özüm də bilmirəm. Sualımın cavabını elə onlardan öyrənəcəm. Blogerlikdən danışacağıq. Eyni zamanda səyahət və onun digər bir tərəfi isə fotoqrafiya sənətidir ki, əslində elə blogerlikdə bunların hər üçü vəhdət təşkil edir. Bugün müasir Azərbaycanda da blogerlərin sayı kifayət qədərdir, amma keyfiyyətli məhsul təqdim etməkdən söhbət gedirsə, burada da seçici davranmaq lazımdır deyərdim. Elə bugün studiyaya dəvət etdiyim qonaqlarım hər biri xeyli sayda tamaşaçı, izləyici kütləsi toplamağı bacaran öz işində peşəkarlardır ki, artıq uzun müddətdir ki, həyatlarının, ömürlərinin o böyük bir qismini məhz bu işə deyərdim ki, sərf ediblər, həsr ediblər və ona görə də keyfiyyətli məhsul deyəndə məhz onların adı yada düşür. Qonaqlarımı təqdim etdikdən sonra əminəm ki, bu fikirlərimlə siz də razı olacaqsınız. Belə ki, əslində hər birini çox yaxşı tanırsınız, amma etik qaydalara uyğun olaraq mən onları sizə təqdim etmək istəyirəm. Hamımızın sevimlisi, çox dəyərli jurnalist, səyyah, bloger Azər Qərib. Xoş gəlmişsiniz Azər, mənim xoş gördük sizi. Xoş gününüz olsun, təşəkkür edirəm. Eyni zamanda fotoqraf Orxan Aslanov bugün bizim qonağımızdır və hamımızın sevimlisi, çox dəyərli səsi, eyni zamanda gözəl ifası və tərzi ilə seçilən müğənnilərdən biri olan Təranə xanım Mahmudova bugün bizim qonağımızdır. Bax, artıq mövzunu bilirik, bilirik ki, hansı mövzu ətrafında danışacağıq. Eyni zamanda ara sıra o Təranə xanımın gözəl avazını da eşidəcəyik. Bilirəm ki, elə Təranə xanımın ifasını siz də sevirsiniz. Ona görə də biz qonaqlarımızı evimizə dəvət edəndə də elə çalışırıq edək ki, musiqili qonağımız da digərlərin zövqünü oxşayan bir insan olsun və bilirəm ki, Təranə xanımın ifasını siz də sevirsiniz bütün Azərbaycanımız kimi. Salam, xoş gəlmişsiniz. Necə hiss edirsiniz özünüzü evimizdə? Əla, əla. Evdə insan özünü necə hiss edir, evdəki kimi. Biz də çalışmışıq ki, elə atmosferi yaradaq ki, burada da özünüzü evdəki kimi. Amma çay söz vermişdiniz, vermədiniz. Çay hələ qaynayır da, Azər, mən. Efirdən öncə süsləydim çayı, soyuyacaqdım. Mən elə istəyirdim ki, isti çay içərək söhbətə davam edək ki, söhbətimiz də isti və maraqlı olsun ki, tamaşaçıları da bu soyuq qış günündə ürəklərini istidə bilək. Bugün Azərbaycanda blogger sənəti və yaxud da ki, hobisindən danışırıq. Əslində, siz həm jurnalist kimi, həm bir səyyah kimi artıq uzun illərdir ki, çalışırsınız, fəaliyyət göstərirsiniz, amma onlara bir blogger hobisini də əlavə etməyiniz mənə elə gəlir ki, sizin proqramlarınızı izləyən, sizin yaradıcılığınızı izləyən insanların ürəyincə oldu. Şəxsən elə biri mən, Azər müəllim. Çox sağ olun, təşəkkürlər. Blogerlik, siz bir adı deyirsə, sənət deyə hobidir. O nədən asılıdır? Mənə elə gəlir, ondan asılıdır ki, məvacibi haradan alırsan? Əgər əsas blogerlikdən para qazana bilirsənsə, onda sənətindir. Yox, insanlar var ki, işləri başqadır, sadəcə bu blogerliyə həvəskar bir hobi kimi baxırlar. Onlar, əlbəttə ki, onlar üçün hobidir. Yəni, mən bax, belə bölərdim. Amma bilirsiniz ki, müasir dünyada artıq blogerlikdə qazanç gətirir. Artıq blogerlər var, dünya üzrə blogerlər var, Azərbaycanda da blogerlər var ki, sırf elə blogerlikdən qazanc əldə edirlər və mən bu tendensiyanı bəyənirəm. İnsan daha sərbəst olur, daha müstəqil olur, heç kimlə asılı olmursan, heç kim sənin başının üstündə durub redaktə etmir, yönətmir. Yəni, mənim xoşuma gəlir bu sənət. Amma əslində, bəzi kriteriyalar da var ki, yəni ki, onlara riayət etməliyik ki, keyfiyyətli izləyici kütləsini ətrafımıza toplayaq. Bax, yaxşı bloger olmaq üçün, izlənən bloger olmaq üçün hansı keyfiyyətlərə sahib olmalıyıq, Azər mənim? Onu izləyici seçir, yəni onu heç bir senzura, heç bir əmir, heç bir qərar onu müəyyən edə bilməz. O insan maraqlıdırsa, məsəl üçün, mən Orxan mənim şəkillərini bəyənirəmsə, mən onun izləyicisi oluram, baxıram və o da izləyici toplayır özünə. Maraqlı deyilsə, zamanla öz-özünə izləyicilər itəcək. Bir məsələ var. Mən sadəcə qeyd edeyim ki, indi sadəcə elə bir zamandır ki, blogerstva və blogerlıq və influencer olaraq iki fərqli anlayış var. Çünki bloger əslində, indiki zamanda bəzi insanlar blogerdilər, amma bilmirlər onun əslində necə olmalıdır. Məsələn, bloger sırf maraqlı və faydalı bir kontent yaratmalıdır, öyrətməli. Əlbəttə ki, qazanmalıdır.
Ama kazanmasa da olar çünkü o influencer değil, sadece blogger olabilir. Yani o insanlara informasiyaya yöneltmelidir, informasiya daşıyıcısıdır. Yani o size, siz evde oturarken siz görürsünüz ki mesela farklı ülkelerde necə gəzmək olar, hansısa ölkədə olarkən hansı restorana gəlmək olar, məsələn, hansı maraqlı yerləri kəşf etmək olar. Amma influencer insan hardasa bir lider olaraq sənə hansısa bir produktu reklam eləyir. Bu da tövsiyə eləyir. Bu yeni bir reklamın yeni bir növüdür. Çünki belə deyək də biz nə qədər də klassik yaşasaq da TV və s. biraz biraz artık başlayırlar internetle daha çok maraqlanmağa, izlemeye. Yok yok yok, daha çok rəqib olmağa ve haradasa olabilsin ki 50-50 veya internet daha da çoxdur onlardan. Ona göre insanların çoxu ve büyük kampaniyalar daha çok indi internete maraq gösterirler. Bloggerdan sonra da influencer yaranıb, o sırf reklama bakır. Ödəniş eləyirsən, o sənə reklamı göstərir. Ona göre burada biraz böyük bir fark var. Ama bunlar hamısı karışıb. Çünkü influencer da elə travel blogger kimi olur. Çünkü tək reklamın üstünde her şey qurulmur axı. Siz fotoğraf kimi artık uzun illerde çalışırsınız. Bilirəm ki, hatta yetiştirdiğiniz tələbələr var bu öz yerində. Ama hal-hazırda da səyyah blogger kimi de fəaliyyətə başlamışsınız. Çünkü bilirəm ki, Azərbaycanınızı gəzirsiniz. O gözellikleri yaxından özünüz izleyip, eyni zamanda izleyicilerinizə də təqdim edirsiniz. Burada belə bir məsələ var. Ümumiyyətlə, mənim təbiyyətə həmişə marağım var idi. 6-7 il bundan qabaq ümumiyyətlə, bizim böyük bir studiyamız var idi. Bir müddət sonra biz başa düşdük ki, studiyanı bağlamaq vaxtıdır. Bağlayandan sonra da sadəcə başa düşdük ki, mən ancaq təbiətə getməliyəm. Və studiyamızı bağladıq, biznesi bağladıq, hər şeyi satdıq, getdi təbiətə və oyun anda May Azərbaycan yarandı. Ondan sonra, yəni indiki zamanda, axırıncı bu 2 il ərzində çəkilən bu çəkilişlər yeni bir layihənin böyük bir hissəsidir, The Book of Azərbaycan, o da ki, Heydər Əliyev Fondu tərəfindən yaradılan bir layihədir və Azərbaycan haqqında kitab yaradılır. Və mən deyərdim ki, bu indiki zamanda və bundan qabaq heç vaxt olmayan bir çəkilişlər aparılıb, həm foto, həm video və inanıram ki, möhtəşəm bir, həqiqətən də gözəl bir kitab yaradılacaq və ondan sonra da əlbəttə ki, biz rəqəmsal dünyada yaşayırıq. Bu, təsəvvür edin ki, bu minlərlə minlərlə gözəl şəkillər. İstənilən halda təqdim olunan hər bir iş tamaşaçı və izləyici gözünü oxşamalıdır və nə yaxşı ki, siz buna elə xidmət edirsiniz.
gedir əzizim. Mahmudova gözəl bir ifa səsləndirdi. Əslində repertuarınızdakı bütün mahnılar seviləndə, amma bunda xüsusi yeri var. Tərənə xanım, yeri gəlmişkən bloqerləri izləyirsiniz mi bax bugün? Yox, o qədər də maraqlanmıram. Mən çox təbiəti sevən bir insanam və elə bir məsələn bloqerlər olsa onlara baxıram. Hı-hı. Çox sevirəm onları həddən artıq. Açığı desəm elə bloqerlər var ki, bu məni çox əsəbləşdirir. Hərdən bir də görsə rəfiqələrim də deyir ki, ay filan kəs filan reklam edir. Mən bunları tamamilə blok edirəm ki, mən görməyim elə bir insanları. Keyfiyyətli bir şey olanda əlbəttə ki, çox təəssüf ki, bilmirəm bəlkə mən səhv fikirləşəm. Keyfiyyətli və maraqlı bloqerlər çox azdır mənim aləmimdə. Çünki mənasızlar daha çoxdur. Hətta bugün mənim övladım mənə deyir ki, ana, çox maraqlıdır. Sən bu qədər musiqi ilə məşğul olursan, səndə o qədər, məsələn, tamaşaçı çox deyil, yəni izləyici. Ancaq o gün gördüm biri pişiyi belə çəkib, yəni ona görə də görürsün, uşaq da bunu deyir və haradasa insanlar fikirləşir ki, ay çox olsun. Mən heç zaman keyfiyyət daha çox önəmlidir. Kəmiyyətə, bəli, fikir verən adam olmamışam. Heç, inanın, heç zaman da məni o cəlb eləmir. Əslində, qarşıma əlbəttə ki, məqsəd qoyuram ki, proyektlər olsun, müxtəlif yəni konsertlərim olsun. Özüm üçün ayrı bir bloger kimi əlbəttə ki, istərdim caz improvizasiyaları göstərə bilim, onun üzərində işlər gedir. Yəni, bu mənim üçün daha maraqlı ola bilər. Ancaq mən həmişə qeyd edirəm ki, palaza bürünüb elinə sürünmək mənlik deyil. Qətiyyən onu etməyəcəm, istəyir nə olursa olsun. Az olsun, keyfiyyətli olsun, maraqlı olsun. Orxan müəllim kimi insanları belə çox sevirəm. Çünki o təbiətin o gözəlliklərini insana çatdırmaq. Məsələn, bugün çox gözəl gül buketi var. İnanın, mən bayaqdan otururam, o qədər ondan zövq alıram ki, hətdən artıq. Balaca bir yarpaqından da yəni zövq ala bilərəm. Çünki elə insanlar var ki, yaşayır, ancaq o gözəlliyi hiss eləmir, görmür. Mən elə gəlir ki, foto vasitəsilə bəlkə onları daha çatdırma, daha dəl onlara çatdırmaq olar ki, yox, bu axı gözəldir hətdən artıq. Bilmirəm, bəlkə mən özüm biraz dərinliyə varanam yəni ona görə. Məsələn, mən dünən oturmuşdum, özümün caz radio verilişim var. Bəli. Gözəl bir gənc caz müğənni haqqında, Amerikalı müğənni haqqında veriliş hazırlayıram. İnanın ki, yazan proses ərzində əlbəttə ki, musiqilər seçirəm. Hı-hı. Birdən çox sevdiyim bir əsəri onun ifasında eşitdim. Düzdür, eşitmişdim nə vaxtsa albomundan. Ancaq canlı orkestrin, simfonik orkestrindən evdə də qonağım var, belə demək. İlahi, bu nə gözəllik, ilahi. İlahi, məni ancaq bu xoşbəxt eləyə bilər. Heç bir şey. Doğrudan da qeyri-adilikdir da, yəni nə gözəllikdir bu, yəni insan nə qədər istedad, sən insan nə qədər insanın qəlbinə toxuna bilər. Təbiət, musiqi, gözəl mənəviyyat, ondan başqa
Aziz blogerlər, incimin. Siz mənə təcrübləndirin, mən siz. Kərəli xanım da seçicidir. Əslində, yəni, izləyici kütləsi fərqlidir və təbii ki, hər blogerin təqdim etdiyi məhsul da hamı tərəfindən qəbul olunmaya bilər. Amma bu mənim şəxsi düşüncəmdir ki, təqdim olunan məhsulla bərabər yazdığımız yazı da çox önəmlidir. Baxın, bu bütün dünyada belədir. Yəni, təqdim etdiyim məhsulu elə təqdim etməlisən ki, izləyici onu qəbul etsin. Hətta ilk cümlədən, oxuduğu ilk cümlədən onu cəlb eləsin. Hərdən deyirlər ki, o uzundur, mən uzun mətnləri oxuyan yoxdur. Amma mən öz təcrübəmdə, bəlkə biraz təvəzzükarlıqdan uzaqdır, amma öz təcrübəmdə görürəm ki, müəyyən yazıları oxuyurlar. Nə qədər uzun olsa da oxuyurlar və belə bir qanun var yazılarda. İndi yazarlar yaxşı bilirlər onu. İlk cümlədən siz dediyiniz kimi, ilk cümlədən onu oxucunu götürdünsə, o qalacaq, axıracaq oxuyacaq. Yox, ilk cümlədən o gördü ki, darıxdırıcı bir şeydir, o gedəcək. Yəni, mən ona görə, mən məsəl üçün Instagramdan çox, daha çox Facebook-u sevirəm. Çünki Facebook-da mən yazmaq sevirəm. Facebook-da isə yazmaq imkanları daha genişdir. Tarana xanımı qulaq astım və onu o qədər yaxşı hiss elədim. Və Tarana xanımı buradan, belə deyək də, biz bir-birimizi tanımırıq. İnanın mənə ki, elə əsl həyatı siz yaşayırsınız və o insanlar yaşayır, hansı ki, həmin o followerların və sayın və rəqəmin qurbanı deyirlər. Mən insanlara da hər dəfə söyləyirəm ki, bu rəqəmin qurbanı olmayın. Bugün Instagram var, kimisə tanıyırıq, sabah Instagram olmayacaq və səni heç kim tanımayacaq. Məsələn, Azər müəllim elədiyi veriliş fenomen olaraq insanların ürəyinə dəyib və beyninə girib və hamı da onu yadda saxlayır da və musiqi bu həqiqətən də elədir. Amma Azər müəllim kimi insanları mən həmişə harda görürəm, deyirəm ki, Azər müəllim və yaxud filan kəs niyə öyrətmirsiniz, yol göstərmirsiniz cavanlara? Bu ən vacib olan şeylərdən biridir. Çünki həmin o hissləri indiki cavanlar yaşaya bilmir. Çünki həmin o rəqəmin qurbanıdır. Belə bir kino var, pişiklərə əl vurmayın. Orada belə bir fenomen var ki, necə olur ki, çox məşhur, çox maraqlı bir insan işi var, öz işini sevir və maraqlı bir layihələr edir. Ona heç kim baxmır, amma hansısa bir insan pişiyi götürüb necəsin oğlumuz deyibsə bundan qabaq. Pişiyi əlində götürüb belə oynadır, orada milyonlar baxış var. İnsanlar dərinliyə varmağı çox sevmirlər. Ən xoşbəxt mənim aləmdə o insandır ki, o içinin dərinliyinə vara bilir. İnsan içi o qədər dərin, o qədər mürəkkəb, o qədər gözəldir ki, niyə insanlar qorxur ondan mən anlamıram. Sən başqasının nəyinsə baxıb ona like eləməkdənsə, iç dünyava gir və görərsən ki, sənin için nə qədər zəngindir. Mən belə başa düşürəm ki, insanların çox özündən tək qalmağı sevmirlər. Xoşbəxt o insandır ki, tək qalmağı bacarsan və o təklik deyil əslində. O təklik deyil. Çünki biz dünyanın bir hissə zərrəciyik onsuz da, o çox maraqlıdır həddən artıq. Əslində, hər kəs izlədiyi blogger olsun, dinlədiyi musiqi olsun, hətta yediyi yemək olsun, hər kəs öz zövqünü oxşayan mənə elə gəlir ki, yəni məhsulu qəbul edir. Qaldı ki, blogerliyə, Azər müəllim blogger kimi fəaliyyətinizdən öncə bir jurnalistiniz, peşəkar jurnalistiniz və sizin təqdim etdiyiniz proqramları sevə-sevə izləmişik və tamaşaçı darıxdığı bir məqamda siz blogerliyə başladınız. Bu da insanların ürəyincə oldu. Amma bilirəm ki, yenidən ənənə şəklində olan proqramınıza davam etdirəcəksiniz deyə artıq qulağımıza sözlər gəlib. İnşallah, belə bir planlar var, amma hələ tam dəqiq deyil, inşallah dəqiqləşəndə deyəcəm. Nə gözəl. Əslində elə o getdiyiniz səyahət blogları da, onları da təqdim etməkdən çox şey asılıdır. Nəzərə alsaq ki, bugün səyyah blogerlərində sayı kifayət qədərdir. Amma onlar o getdikləri məkanları, gördükləri o təbiəti necə təqdim eləyirlər? Bax, bundan da çox şey asılıdır. Bir dəfə Azər müəllimlə samolyotda gedirik, Azər müəllimə deyirəm ki, Azər müəllim, siz bu blogu yaradanda siz çəkilişi kim eləyir? Deyir, Azər müəllim, özüm. Deyirəm, okey, bəs kamera, ştativ deyir, özüm. Deyirəm, bunu necə hamısını bir yerdə cəmləşdirib, necə deyir, variant yoxdur, özüm eləməliyəm. Bu həqiqətən çox çətin bir işdir. Travel blog aparmaq çox çətin bir işdir. İnanıram ki, Azər müəllim gələn verilişlərdə özü eləməyəcək, böyük bir komanda eləyəcək, daha mara... Səyahət blogeri, səyahət jurnalisti çətinliklərdə danışanda o tamaşaçıda həmişə qıcıq oyadır ki, gedirsən, dünyanı görürsən, hələ bir çətinlikdən də danışırsan. Ona görə o kadr arxasında... Onlar elə bilirlər ki, hər şey belə çox asan ərsəyə gəlir. Özü də belə olsun, əqiqətən də bu da bir imic... Amma çox çətindir.
indiki zamanda bir o kadar da çətin deyil. Əvvəllər indi bir telefonla gedirsən, çəkirsən, 2 dəqiqədən sonra göndərirsən, dərhal canlı yayım edirsən. Yəni o qədər müasir texnologiyalar işləri asanlaşdırıb ki, mən hərdən çox belə şok vəziyyətində düşürüm ki, necə də bu son 5-10 ildə necə də hər bir şey dəyişildi. Əslində bugün gənclər arasında bloger sənətinə böyük maraq var, amma düzgün hədəf kütləsinə yönəlmək isə hər kəsə alınmır. Bəzən bəziləri sadəcə bir əyləncə kimi, bir hobbi kimi başlasalar da bugün xeyli sayda izləyici kütləsini ətrafına toplamağı bacarıblar. Amma onları izlədikdə baxırıq ki, heç də keyfiyyətli məhsul təqdim eləmirlər və yaxud da ki, blogları faydalı deyil. Amma kütlə dəyişməz olaraq qalır, hətta artır. Müxtəlif yarışlar keçirdilər, müxtəlif hədiyələr, yarışmalar keçirir, izləyiciləri cəlb edirlər. Bax, bunlara qarşı münasibətiniz necədir? Dünən liftə mindim, qonşu xanım, yanında da uşağı, qardımsı 10-11 yaşı olardı. Xanım deyir ki, bax, bizim qonşumuzdur, tanınmışdır və s. və laxır. Oğlan soruşur ki, sizin izləyiciniz var, nə qədər var? Deyirəm ki, onlar da bir 100 min civarında belə filan. Hə, məndə 10 mindir. Deyirəm ki, nə yaxşı, daha doğrusu deyir, məndə deyil, pişiyimin adına deyir, akaunt açmışam. Deməli, bu pişiyin şəkillərini qoymaqla 10 min izləyici toplayıb. Mənə elə gəlir ki, burada bir, hər hansı bir bu tənzimləmə kimi işlər olmamalıdır. Yəni, hər bir insan özünə izləyici toplayır, istəyirsən baxırsan, istəyirsən baxmırsan. Yəni, televiziya verilişi kimi də xoşuma gəldi, baxırsan, xoşuma gəldi, keçirsən. Amma əslində belə bir şey var. İndiki zamanda bloggers və influencers və elm kimi qəbul olunur və orada biz bunun ancaq üstünü görürük. Əslində, bunun içi var və alqoritmlar var, kim nə qoymalıdır, neçədə qoymalıdır, kim nə yazmalıdır, kim haradan hansı kontent aparmalıdır. Biraz burada belə də negativ hallar var. Çünki yenə də deyirəm də, o pişiklərə əl vurmayın kinosundakı kimi. Niyə pişik daha çox follower yığır və başqa bir maraqlı insan az follower yığır? İnsanlardan asılıdır, kütlədən asılıdır, inkişafdan asılıdır, cavanların zövqündən asılıdır. İndiki cavanlar çox tənbəldilər. Çox tez hər şeyi qəbul eləmək istəyirlər və hər şey çox asan olmalıdır. Hansısa bir çox belə çətin bir mətn olsa, çətin bir anlayış belə... Sanki vaxt etkisi kimi qəbul edirlər onu. Əlbəttə ki, ona görə üstündən keçirlər. Və bu, indiki zamanda bir elmdir və dəhşətli dərəcədə çox insanlar və ajanslar var. Hansılar ki, bu ümumiyyətlə, sfera ilə məşğuldular. Gələcəkdə bu məktəbi yaranacaq yəqin. Biz gələcəkdə ola bizim 10 ildən sonra eyni bu yerdə oturaq. Amma əslində oturmayacaq canlı olaraq, öz evimizdə olacaq. Make-upsız, geyimsiz falan necə var, səhər necə durmuşuqsa eyni. Amma ki, virtual olaraq belə oturacaq bir-birimizdə və hər zaman çox gözəl görünəcək. Eşitdim bu barədə. Bəli, bu təsəvvür edin ki, hər şey ona gəlib çıxır da. Ümumiyyətlə, hər şey gəlib ona çıxır ki, biz bir-birimizlə ünsiyyətə olmayaq. Ona gəlib çıxardacaq axırda. Hər bir insan bilmədiyi bir kampaniyaya düşəndə nə inir birinci, bilirsiniz? Belə götürür telefonu belə. Onun dünyası buradadır. Və o darıxmır öz dünyasında. Amma heç vaxt oturmaz, belə sakit oturmaz, ona baxmaz, buna baxmaz, bunu dinləməz. Ətrafda nə baş verir? Ətrafda, da, o onun dünyası oradadır, belə vakumdadır da, başa düşdünüz. Ona görə insanlar çalışırlar həmin o vakuma salmaq, kontent yaratmaq, otur evində. Hər şeyə bax, pişik oradan tullandı, bu belə elədi. Bəzən insan bu bir asıllıqdır. Bu da ki, bitməyən bir şeydir. Bitməyən bir şeydir. Siz necə düşünürsünüz o əlindən o telefonu düşürməyib? Əlbəttə ki, asıllıqdır. O öz dünyası asıllıqdır, yoxsa orada təqdim olunanlar o qədər maraqlıdır ki, onlar gözlərini oradan çəkir. No, bu asıllıqdır. DiCaprio'nun axırıncı kinosu var idi, Pasmatriti Naverx. Yuxarı baxın. Yəni, insanlar ümumiyyətlə yuxarı baxmırlar. Onlar da ondan danışır ki, yuxarıdan kometa gəlir. Və hamı öləcək də. Bunlar dedik ki, okey, gəlin bunu maraqlı bir kontent eləyək, görə nə eləyə bilərik. Şov eləyək. Də axırda da əlbəttə ki, hamı məhv olur. Çünki heç kim yuxarı baxmır. Təsəvvür edin. Yəni, insanlar o qədər girib ora. Həm də o qədər qaça-qaç, o qədər tem, axırda fikirləşirsən ki, bir partlayış olacaq yəqin ki. Yox, söhbət ondan gedir. Ondan sonra yenə təzədən insanlar başlayacaqlar. Təsəvvür edin ki, belə bir dənə kino var, belə Facebook və Instagram haqqındadır. Deyir, 10 dənə informasiyadan 6-sı səhvdir, 4-ü düzdür. 7-si düz olmalıdır, 3-ü səhv olmalıdır. Amma indi tam başqadır. 6-sı səhvdir, 4-ü düzdür. Gəlin Tərənə xanımdan bir dənə də ifa işidək. Sonra davam edərik.
seninle ben görür yerine. Ellerimle ümit gelir. Seninle ben görürüm sevincimi. Gənclərin bu sənətdə irəliləyişi sizi necə qane edirmi, Orxan müəllim? Əlbəttə ki, qane edir. Çünki indiki zamanda foto, bu telefonlardan sonra və hər bir, demək olar ki, saatda da artıq şəkil çəkmək imkanı var. Və təsəvvür edin ki, hər bir telefonu olan özünü haradasa fotoqraf sayır və telefonu inkişaf edənlər də və ümumiyyətlə telefonu yaradanlar da artıq fotoya daha çox önəm verirlər. Nəinki onu telefon özəlliyinə görə. Çünki artıq onun tezliyi, onun nə bilim gözəl göstərməyi, musiqisi falan, yəni onun operativ şeyləri artıq bu bəllidir də. Çünki telefon da artıq bundan artıq ola bilməz. Bilmir, yəni onu kameraları yerlərini dəyişirlər falan bunu bura. İndi bütün aksent fotoya olunur. Çünki insanlar artıq bu böyük kameralara falan üstünlük vermirlər. Hətta siz onu baxsaz görəcəksiniz ki, bizim mağazalarımızda belə böyük kameralar çox da satılmır. Bəli. Adətən telefonlar satılır və insanlar gələrkən, bloggerlar gələrkən, influencerlar gələrkən və buna meyilli olan insanlar gələrkən deyirlər ki, okey, bu telefon necə çəkir? Məsələn, insan yəni o özəlliyə görə telefon seçirlər. Əlbəttə ki, mən bu telefonu seçmək istəyirəm, mən belə şəkil çəkmək istəyirəm. Qabaqlarım janrlar olarkən, məsələn, təbiət janrları, portret janrı. İndi mobilografiya var. Yəni indiki zamanda çox inkişaf eləyir və insanlar əlbəttə ki, telefondan çəkərkən sonradan istəyirlər daha professional janrlara keçmək, daha professional olmaq və onun üçün də əlbəttə ki, inkişaf dəhşətli dərəcədə gedir. Axı, bu da bir sənətdir. O demək deyil ki, getdin ən keyfiyyətli
telefon və yaxud da fotoaparat aldın, gördün hər hansısa bir mənzərəni çəkdin və sən fotoğrafını bir məktəb olmalıdır. Onu nəyinə çəkirsənsə, onun heç bir fərqi yoxdur. Əslində onu görməkdir. Çünki məsələn, onun da janrları var axı. Məsələn, reportaj janrı var, dokumentalistika janrı var, commercial foto var. Yəni, ondan baxırsan, axırda bu şəkillə nəyinəyəcəksən? Əgər ondan asılıdırsa, əlbəttə ki, professional kamera lazımdırsa, bəli, çəkməlisən. Amma əsas görməkdir. Haradasa 14-15 gün bundan qabaq, belə deyə də, mən sevmirəm deməyi ən böyük, ən yaxşısı, amma ən yaxşı bir studiyanı açmışıq Bakıda və bundan qabaq bu 2 il ərzində təbiəti gəzərkən məncə artıq bölüşmək vaxtıdır və mən ümumiyyətlə bu bölüşməyi və enerji, bilimi paylaşmağa sevən bir insanım və məncə bunun vaxtı gəlib çatıb və ona görə də həm studiya açmışıq, həm məktəb açmışıq, həm belə pulsuz masterklasslar, seminarlar veririk. Çünki təsəvvür edin ki, pulsuz masterklasslara məsələn 30-25 nəfər imkan varsa ora götürməyə, hardasa 1 saat ərzində dolur o masterklass. 1 saat 45 dəqiqə ərzində forma doldurulur, bağlanır və insanlar gəlir, zövq alır və ümumiyyətlə böyük bir studiyada həmin o studiyanı hiss eləyirlər. Profesional studiya necə olmalıdır, profesional kameralar necə olmalıdır, insanlar necə bir-biri ilə ünsiyyətdə olmalıdır. Belə çox gözəldir əslində. Müasir dövrümüzdə insanlar daha çox foto çəkdirməyə maraq göstərirlər. Öz telefonları ilə çəkilən o şəxsi şəkillər öz yerində, amma yəni peşəkar bəli, fotoqraflara müraciət edib fotosesiyalar eləyirlər. Bu toy öncəsi fotosesiyalar ola bilər. Ad günləri və yaxud da ki, bəzən elə olur ki, insanlar təbiət qoyununa yollamaq istəyirlər, özləri ilə bir şəxsi bir fotoqraf götürürlər. Məncə yox. Yox, belə deyil. İndi ən yaxşı fotoqraf sənin dostundur. Telefonu verdin ona və o çəkir. Əslində elədir. Profesional fotoqraflara demək olar ki, müraciətlər daha da çox azalır. Azalır. Əlbəttə ki. Çünki telefonlar... Bəs niyə sayıları çoxalır? Çünki sfera artır. Travel artır, reklam artır, blogerstva artır. Çünki məsələn blogger deyir ki, okey, mən bunu telefonla da çəkə bilərəm, amma daha çox professional kamera ilə çəkə bilərəm və s. Qabaqlarım, travel blogger, video blog çəkmək üçün gərək qoyacaqdı onu ştativə. Kameranı qoymalıydı. O artıq o özünü görməmək problemini yaşayır. Səs falan. Ay, indiki zamanda kameranı qoydun balaca, monitoru çevirdin. Özünü görürsən, bir də ki, kamera özü səni fokusda da saxlayır. Özü də tərpərin səni izləyir. Sən gedib gəzə bilərsən, danışa bilərsən. Səsi də yazır, hər şeydə superdir. Özünü də montaj eləyə bilərsən. Belə deyədi, o rusların verilişi var, deyə Samsi verilişi. Əsə, özün özü rahatsan, hər şey deyilsən, heç kimdən də asılı deyilsən. Təqdim etdiyin fotoda da hər şeyi mükəmməl təqdim etməlisin. Nəyə görə? Çünki izləyici ilk olaraq yazıdan öncə fotonu izləyir. Hətta başqa bir şey deyərdim. Fotodan qabaqda, yox, fotodan qabaqda yazını görür. İndi təzə bir alqoritmə uyğun olaraq fotonun üstünə böyük bir yazı qoymalıyıq ki, lentdə o balaca bir dənə, o belə balaca bir yerdə artıq o yazını oxuya bilsin, görsün ki, orada nə yazılıb. Nə yazılıb. Və ona tıklasın, belə deyə də. İnsanlar o qədər hər şeyi tez bilmək istəyirlər, o qədər tələsirlər ki, suita, ki, əslində heç onu hiss eləmirlər. O deyir, orta statistik turist gedərkən hansısa ölkəyə sonradan hiss eləyir haradaydı. Şəkillərinə baxarkən, çünki onlar o qədər çox gəzirlər, şəkil çəkirlər hər yerdə. Sanki heç o anı da yaşaya bilmirlər. Olmurlar, anı yaşaya bilmirlər. O eyni şey də buradadır. Tamamilə doğrudur. Mən də deyilirdim, mən qabaq xaricə gedəndə qaydandan sonra çəkdiyim kadrlardan görürdüm olduğum yerləri. Çünki o qədər ki, mən, yəni indi biraz asanlaşıb da siz deyildiyiniz kimi, amma o vaxtlar bir kameranı quraşdırmalıydım. Çətin idi. Mikrofonu uzatmalıydım, qoşmalıydım. Bunu necə eləyirsin, tək başına necə eləyirsin? İstək olmalıdır, daxil o yaradıcılığı olmalıdır. Mən burada da olmuşam, burada da olmuşam. Heç özümün xəbəri yox idi. Azər Məm, çəkilişlərdən danışsınız, elə çəkilişlər vaxtı başınıza gələn maraqlı hadisələr demək ki, bizimlə biraz paylaşasınız. O qədər maraqlı hadisələr olur ki, mənə yadıma düşdüyücə onları yumoristik tərzdə oralar paçı var. Mənim daim izləyicilərim bilirlər. Facebookda paylaşıram. Ona görə belə eksprom şəkildə çətin mən nəsə yadıma düşər. Qalsın gələn dəfə. Yaxşı, onda Orxan Əlim başına gələn oralar paçı. Bir hadisədən danışsın. Yox, Facebookda. Siz Instagram şıxsınız da. Çəsə qara, mən Facebookda 100 minə izləyici var, heç baxmıram ora. Çünki biraz belə deyək, küsməmişəm. Facebook o qədər monetizasiya elib oranı ki, sən gəri girməlisən hər dəfə, gündə 3 dəfə yazmalısan, ancaq ondan sonra səni izləyicin səni görəcək. Okey, sizin 100 min izləyiciniz var, amma postu qoyursan, görürsən ki, 50 nəfər adam baxırdı. O 0,0,0 neçə faizdir, inanılmaz bir şeydir. Ümumiyyətlə, o qədər adamı sıxırlar. Məsələn,
algoritmlər çoxdur. Əgər sən reklam qoyur, reklama qoyursansa bir müddət qoymayandan sonra algoritm sənə azaldır izləyici və ki sən sən xəstə kimi belə deyəndənsən ki izləyici baxmır mənə təzədən pul verəsən. Azərbaycanın demək olar ki hər yerini gəzdi The Book of Azerbaijan layihəsi ilə. Ən axırıncı səfərim haqqında danışım. Zaqatalanın elə bir yerinə idi ki, hardakı insanlar ümumiyyətlə bir 6 il, 5 il ərzində olmayıblar. Və sağ olsunlar həm bu layihə ilə mən çox yerləri gördüm, çünki dövlət layihəsidir və belə deyə də hər yerə yaşıl ışıq var. Və istədiyin yerə gedib düşə bilərsən və mənim belə bir məqsədim var idi ki, Nəcib Maralı çəkmək istəyirəm onun vəhşi təbiətdə olarkən. Və mən bilmirəm, məncə 99% ümumiyyətlə Nəcib Maralı görməyiblər Azərbaycanda. Yəni adi bir vəziyyətdə, çünki dəhşətli dərəcədə uzaq yerlərdə yaşayırlar və o qədər nadir heyvandır, o qədər qorxaq, hər şeydə çəkinən heyvandır ki, ən uzaqlarda olur və 5-6 il ərzində olmayan yerə getmək üçün müraciət elədi, sağ olsun Ekologiya Nazirliyi də. Bir hansısa 3 həftə ərzində bizə yol çəkdilər ora, belə balaca 20 santlıq at yolu. Cığır belə deyək. Və ora gedərkən 6 at, 6 nəfər, atın biri ayağı kəsildi. O biri ümumiyyətlə təəssüflər olsun, getdi həyatdan. Yeməklə falanla bir yerdə, biz 4 gün ancaq belə deyirdi, ancaq çörək bir də şokolada yağı yedi. Walter Mitz adlı bir kino var, orada Şompen axırda deyir ki, elə bir gözəlliyi var ki, sən onu heç kimi göstərməyə də bilərsən. Sadəcə özün zövq al və salam. Və təsəvvür edin ki, elə bir mənzərədir. Qalxırsan, Nəcib Maral burada oturub. 400 baş təkə oradan bura qaçırlar, ayı da aşağıdan harısı qalxır özü üçün. Eyni zamanda sən də bax ortadasan, heç kim yoxdur, tam açıqlıqdır da belə. O mənzərəni əbədiləşdirdiniz. Əlbəttə ki və nəticədə inşallah o kitab formasında və digital formasında çıxacaq. Çünki məqsədimiz həm bunu digitalda çatdırmaqdır. Böyük kütləyə. Və bunu kitab kimi insanlar üçün belə deyək də hədiyyə formasında insanlar onu saxlayır. Çünki həqiqətən də çox böyük bir layihədir. Çox gözəl. Bax, bayaq çox gözəl bir məqama toxundunuz. Qeyd etdiniz ki, 100 min izləyici var, amma baxış sayı və yaxud da ki, like sayı az olur. Facebookda. Bəli. Bəzən Instagramda da olur. Baxırsan ki, bir insanın milyonlarla izləyicisi var, post paylaşır, bəyənənlərin sayı 100 min və yaxud da ki, hansısa bir kiçik bir rəqəm. Bu nədən asılıdır? Bəzən insan izləyir, hətta oxuyur, faydalanır, amma bir dənə düyməni basmağa belə deyək, tənbəllik edir. Ona asılı deyil. Baxın, siz oturun, yeni bir Instagram profilı yaradın və ən birinci orada o lupa işarəsi var. Lupa işarəsinə girərkən siz sadəcə baxın ki, Instagram sizə nə təklif eləyir. Təəccübləneceksiniz. Çox pis vəziyyətdə. Yəni, lazım olmayan, yəni nə varsa sizə onu təklif eləyir. Axtarış. Yes. Siz təzə girmişsiniz də Instagrama, düzdür mü? Bəli. Və Instagram özü seçə bilər. Məsələn, sizə təbiət göndərə bilər, faydalı rolik göndərə bilər. Məsələn, nə bilim, ingilis dilini 5 dəqiqə necə öyrənmək olarsa onu göndərə bilər. Nə bilim, Bakının ən gözəl 5 yerini göndərə bilər. Amma onun yerinə isə sizə elə bir adamları göstərir ki, sən özün özünə deyirsən ki, mən niyə ümumiyyətlə bura girmişəm? Çünki biz bir neçə profilı eyni zamanda kontrol eləyirik və hər dəfə yaratmalıyıq. Və yaradarkən, ora girərkən mən şoka düşürəm. Sən gərək bir ay oturasan, o search edərkən, insanları, yeni insanları like eləyəsən ki, Instagram başa düşsün ki, yox, sənin marağın bunlar deyil. Bu lazım olmayan kütlə deyil. Sənin marağın fotodur, nə bilim. Başqa şeylərdir və s. Hal-hazırda çox üzr istəyirəm. Belə özüm nə qədər blok eləsəm də, yəni bağlasam da, yenə də görürsüz, yenə mənasızlar gəlir. Çünki bilirsiniz nədən asılıdır. Nə qədər istəyirəm ki də, yəni bax da mən nəyə baxıram da, sən bunu mənə göndərmə. Orta statistik insanlar marağı onadır. Ayda, nə kütlə qədər olaraq, kütlə olaraq, təəssüflər olsun ki, marağı onadır. Nə qədərdir axı, bunu nə qədər? Və ona görə də biz elədiyimiz kontenti, baxış sayıları çox belə deyək, baxış saylarına getməyəm. Mən bundan qabaq dedim. Onu insan gərək öz həyatını yaşasın, amma məsələn Azər mənim gedir, bir həftə orada əziyyət çəkir, qayıdır, çəkilişlər edir, qayıdır. Amma orada hansısa bir nam deməyəcəm, məsələn, filan kəs. Sadəcə orada oynayır, rəqs eləyir, orada 555 min baxış sayı var. Və adam şoka düşür ki, okey də, bu ilə bunun fərqi axı çox böyükdür. Burada faydalıdır, maraqlıdır, amma orada çox asan bir şeydir. Deməli, sadece insanların marağı onadır. Əsas məsələ blogger və content manager, content creator, yəni contenti yaradan bir insan həmin o baxış sayının qurbanı olmamalıdır, təəssüflər. Əlbəttə. Təəssüflər. Amma bizim cavanlar, biz onu gəlib həmişə istəyirik çatdıraq ki,
cavanlar ona baxarkən deyəcək ki, o görünür nə asan bir həyat yaşayır. Hər bir ailədə ana öz övladına, yəni qız övladına məsələn yemək bişirməyi öyrətməlidir. Bu standartdır da, düzdürmü? Və ondan da sonra onu qəbul eləmədi. Amma indi bir elə zamanda ki, bu qız deyir ki, heç mənə o lazım deyil də, mən özüm hər şey eləyirəm, bütün gündə restoranlardayam, hər şeyim də var, hər şeydə hədiyyə göndərirlər mənə. Life cooldur, life is cool. Və beləcə həyat adiləşir. Amma bir müddət sonra o olmayandan sonra bu qalacaq belə havada ki, ümumiyyətlə mən nə üçün lazımam? Bunu davam edəcəyik Tərənə xanımın ifasından sonra. I see trees so green, red roses too. I see them blue for me and you, and I think to myself, what a wonderful world. Faces of people going by, I see friends shaking hands saying how do you do, they really saying I love you. I hear babies crying, I want them grown, they'll love much more. Digərləri kimi bu ifada hər kəsin ürəyincə oldu. Tərənnə xanımın səsinə çox yaraşır. Yaxşı bloger olmaq üçün olduğun kimi olmaq lazımdır. Yəni səmimi olmaq lazımdır. Content yaratmalısan. Content sözü ən populyar sözdür bloggerlər üçün. Contenti yaratmalısan və keyfiyyətli yaratmalısan. Ona görə də hansı obraza girmək lazımdır, ona girməlisən. Maraqlı content yaranmalıdır. Çünki sabah sən onu eləməsən, başqa bir maraqlı bir insan çıxacaq. O da sənin kimi öz həyatını yaşayır, hər şey əladır. Amma o daha səndən keyfiyyəti yaradır. Daha keyfiyyətli sənə yeridir informasiyanı. Axı, əslində hər şeydə bizim gördüyümüz kimi deyil. Misal üçün, hər hansısa bir blogger evində bir hissəni göstərir. Bəli, baxırsan ki, hər şey səliqəli, hər şey gözəl. Amma evin o bir küncüdür. Digər tərəfdə nə baş verir? Əlbəttə ki, elədir. Ümumiyyətlə, bizim həyatımızda səmimiliyi azalır getdikcə. Yəni, blogeri digər insanlardan ayırmaq olmaz. Yəni, onda sən səmimi olmalısan, biz onu səmimi olmayaq. Amma elədir. Yəni, ümumiyyətlə, dediyim kimi, həyatda səmimiliyi azalır. Bəzən hansısa bir məhsul təqdim olunur blogerlərə. Onlar deyirlər ki, bu məhsul mənə təqdim olundu, mən bununla bağlı fikirlərimi sizə bir ay sonra yazacağım. Belə də olur. Onlar o məhsulu istifadə edirlər. Yəni, keyfiyyətli blogerdən söhbət gedir. Ən müsbət tərəfini götürsək, çox maraqlı və çox yaxşı bir şeydir. Və faydalı. Görə? Faydalı. Nəyə görə? Təsəvvür edin ki, Amerikada olan bir fitness, məsələn, trener, həqiqətən də çox məşhur bir insandır. Sən ümumiyyətlə onun hansısa bir dərsinə və onun onlayn dərsinə və ümumiyyətlə onun dərsinə heç bir imkanın yoxdur getməyə. Çünki biz Amerikaya gedə bilməyəcəksən. Tamam. Amma ki, o qədər faydalı şeylər idi və o sənə deyir ki, mən oradayam, sən isə burada və sadəcə balaca bir vəsaitə sənin mənim yanımda olmağına virtual imkanın var, yaradılacaq. Nə bilim, virtual mı olacaq, onlayn dərslər mi ola bilər və s. Və ona görə də deyirəm,
insan sadəcə blogger də, influencer də fərqi yoxdur. O baxdığı kontenti özü seçməlidir. O balaca o search var ha. O search-a girərkən ki, məsələn like qoyarkən o özü seçim eləyir. Kimə like daha çox qoyur. Yaxşı şeylər də çoxdur. O qədər mən tanış tanıyıram, klassik musiqiçidir. Deyir mən saç kəsməyi öyrənmişəm. Elə də gözəl kəsir. Deyirəm necə oxsan klassik? Dedi tarada boş vaxtım var. Girdim özüm öyrəndim. Bəli, xüsusilə pandemiya dövründə o özümüzdə olan fərqli xüsusiyyətləri və maraqları kəşf etməyə bacardıq. Ümumilikdə isə bugün blogerlərdən danışdıq. Mənə elə gəlir ki... Blogerlərin qeybətini elədik. Deməzdim. Mənə elə gəlir ki, tam səmimi olaraq söhbətimiz başladığı kimi də artıq yekunlaşdı. Əslində zaman necə tez keçdiyinə xəbərimiz olmadı. Faydalı bir şeydir. İnsanlar faydalı kontentə baxmalıdırlar. Bəli. Və bilirsiniz necə, hər bir elədiyi işdə həm pis nəsə əməldə götürmək olar, yaxşı əməldə götürmək olar. Ona görə qoy çalışsınlar, yaxşı bilik götürsünlər. O qədər hər şey yaxındır, o qədər hər şey realdır, asandır. Sadəcə götür, inkişaf elə, istifadə elə və s. Bugün dəvət etdiyim qonaqlarımın hər birinin söylədikləri məsləhətləri çox önəmlidir. İnanıram ki, siz də bu nüanslara diqqət edəcəksiniz və əsas odur ki, keyfiyyət məsələsini unutmayın. İzlədiyiniz blogerlərdə hər zaman o keyfiyyəti tapmağı bacarın. Belə olduğu halda həm blogerlərin izləyiciləri çox olacaq, həm də izləyicilər də öz izlədiyi blogerlərdən təbii ki, faydalana biləcəklər. Çox sağ olun ki, gəldiniz. Siz sağ olun, teşəkkür ederim. Yaxşı ki, varsınız, yaxşı ki, nümunəsiniz. Belə deyərdim. Azər müəllim, tezliklə layihənizi işıq üzrə görməyə münasibətlə sizi təbrik etmək istəyəcəyik. Sözünüz olsa, tamaşaçılarla görüşmək istəsəniz, qapımız hər zaman açıqdır. Nə zaman istəsəniz, evinizə gələ bilərsiniz. Qapı həmin qapıdır. Bəli, bəli. Sizin elə studiyamıza daxil olduğunuz qapıdan söhbət gedir. Görüşmək ümidi ilə deyirik dostlar. Gözünüz Mədəniyyət kanalında olsun. Sonda isə Təranə Mahmudova növbəti bir ifasını təqdim edir. Bu, bugünə olan son ifa və sizinlə sağolaşma vaxtıdır. Yağışda yağır hələ bu sənsiz küçələrə dözürəm bilə-bilə sənsiz açam səhərə yarpaqlar bu çıldayır küləyin nəfəsində Yüreğim sızıldayır bu gecenin sesinden. Darıktım, darıkıram, yine sensiz bu akşam. Bu senli dünyada sensiz kalmışam. Gecelaylar çalardı sevginin ocağı.